Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Bu dəfəki çıxışımızın məqsədi toxum toplamaq və aborigenlərə hücum eləmək evinə. Davay, gəlin getdik. Həmin evərinə? Hə, gedək bax ki, soda yığaq. Düşünürəm ki. Ay, bir də yeməklər də qutar. Ağır, mən elə bilirdim, ova çıxacaq, maral. Hə, da yolda gedirik, ova eləyə, onların gedirik. Olmuşum, öldürməyə gedirik. Hay sağ ol, tərpəndən yeriyən səs çıxardan hər şey. Yəni, uca bir burada 5 gündürük, 5 gündür buradayıq, tək üstü bizi güclüyük. Hə, uca da böyük biz. Dandara. Oxun var mı, oxun? Ay, belə. Qaçaq da. Özü oxcaq, bırak. Ay bile, qayıtdım mən. O xatanım yoxdur, mən də qayıtdım. Eşitmədiniz o səsi? Nun nəkir. Nə olub ki, nə səs var ki? Mən eşitdim. Aborgen səsini eşitmədin? Mən eşitdim. Ağzımın içində nəyə girirsən? Çox gülməli karakterim var. Niyə ağzımın içində? Bax, məşələr də ağzımın içində. Onlar aborgen deyil, onlar Greta Thunberg'in iç səsi. Ha, şey eləmə də, onu götürmə soxma. Bura baxın ikiniz də. Mən niyə gülürəm ekranın başında? Ay, gözdə nə tər eləyirlər onu, dayan, gözdə. Gözdə! Qoy bir dənə screenshot'a baxım, nə tər eləyirlər. Görürəm, ha, qoruyurlar evləri. 4 nəfərdirlər. Gəlin, bura bir yerdə onları şey eləyə bilərik. Mən ancaq oxlaya bilərəm uzaqdan, yəni. Ay, heç olmasa onu elə də, səndən gələk. Bir. Gözdə, hələ ki gətmə. Müvəxtliyir. Vah! Biz də qışqıra bilsəyir, yaxa qışqıraraq qorxuda bilərdik də yəni. Nə qışqıracaqdın ki, sən canım? Üzəri mağlar. Mən küyünü vursan. O da bir çarədir, bura. Caba duşu. Nəhəng? Oh! Qaç! Ay bilə. Qat. Ay, dinamit tuva. Ay, nə dina? Amma ki, yoxdardım, yoruldum. Ey, səni. Qəhrəmanlıq eləyə bilər. Öldürürək onu, oxlayım. Oxla. Qoy bir-birini qırsınlar. Alın sağ. Ay, mən vurdum. Qaçın. Oxlayırdım axı. Qaçın, sahilə tərəf çıxardıq onu. Bozu et. Ağaçları qırdıraq. Görə ya, öldüyün moment xeyir tapmağa çalışırsan. Ay, buna da yani, bu Force Side, Dark Souls Side kimi fırlanır fikir verdiniz. Ha, oğlum tarıbdı. Ağacı qırdı, sən o qırdı ağacı. Dəmin qoyun qırsın. Abi, ağac uçdu xəritənin o bir başına. Ağaçların arxasında durun. Va, biri də getdi ağacın. Bir ay sən öldün axı sən? Ölmədi, yox, onlar... Öldürdüyüm dirildi. Və öldüm mən. Mən deyəsən öləcəm indi. Qaç. Ay bilə! Buzi ilə yandırıram onu, gözləyin. Ağaçları qırdırın, ağacları, ay insan. Ağacdan üstə döyüşürəm, da görmürsən. Ay sal, bu bir. Qəşək. Mənim üstümə çıxı öldüm. Ağac mənim üstümə çıxı. Öldüm. Qaldırın məni, tıplıq olur. Qaldırın. Əcəcə, dərman içmişdim, sıfdım, sən ağaçları qırdırın, ağaçları mənim götümü qırdı. Aha, qoydu, mənə də qoydu, bir dənə. Buzliyin. Yox, mənə qoydu, canım apardı. Neydi? Mən yenə öldüm, qaldırın. Buzliyəmədiniz onu? Buzliyəm. Amı qaldırın. Elədim, buzlədim, ha, yaxşı. Qaldırın. Dava, get sən başın qatla mağın qaldım. Pajalısta. Mağın yanındadır, yanındadır sənin. Qaqraz, elə mən yavaş-yavaş bir-biri ölə-ölə başını qatarım, siz vurarsınız. Öldü. Beni qaldırmaq istəmir. Ölmüsüz! Mən qaldır. Mən burada pis kip almışam, mən qaldırım. Gözdə, qoy buz üzəldim. Ona bax, ağaçlar. Amma mailə gəlir ki, mənim üstümdədir o. Öldüm. Qaç. Özüm komfort hissələmirəm. Hiss eləyirəm ki, arxamdadır, mən donmamışam. Xoşmu gəlmir? Heç xoşmu gəlmir. Kömək eləyin.
Hani ömrü o kadar vurdum ona. Fırat pardon yürüyü yadından çıkıyor. Abi benim üstümde değil, ben öleceğim indi, ben öldüreceğim diye sen. Bak onu öldüreceğim herhalde bu. Ayaa o koruyor beni, ben patenim o kadar mı hoşladı? Ben bilmemiş ki kaşık figuradan var ama o kadar da yoktu. Ben de şeyle. Döşürüyü Fırat sana, ben onu sen... Şir veririm, taş falan koyuyor. Ben taş atıram ona, bilmem. Ben taş değilim onu, sizi bilmem. Ay sokum taş, bak etsin öldür onu. Bırak öleceğim, bırak öleceğim, bırak öleceğim, öldüm. Ey sumkan burada donsta. Aha öldüremedi, öldürd onu. Oy zaten burada şey var, veşviş var. Yemek falan. Medikament zat. Oy bile, oy bile, oy bile, oy bile. Öldürme he. İt bile. Ben kaldırmadız, yakışırız. Ok düzelttim, harada da o. Burada. Daş deyirəm, götündən daş atıram. Oh, ağacı qırdı, öpürəm. Mən ne içirdim onu? Zaten indi canım soxdu. Ta burada. Tərpətmə onu, tərpətmə onu. Ayda, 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 ayda. Nə oldu? Mən gəmi deyirəm. Samolyotdan gəldiyim yerdən 3 dənə aborigen, o mən sən demək buraxmalıyam. İndi sizin başınızı bir dənə də bəla gətirəcəm. Axır ki, bilət. Amma qorun, amma qorun, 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 qorun. Öldürdü yam, axır ki. O, bu meşən yarsın dağıtdıq, ya. Ağaçlara apar, davay. Geynəsən yoxsa saxlayırsan? Saxlayıram Murat, mən istəmirəm geyinməyə hələ ki. Allah, nizə attım evlər, nizə attım bizəni tapaq. İndi məncə lazımdır geyinmək. Uzaqdasınız yoxsa yaxında? Mağın ölümünün müsbət cəhəti, ağac qıra bildik çoxlu. Hıh. Fuck you. Bəyək ki bozum tutdu. O iki tərəfdən sonra yaxdıram. Ha, çağırma da dostlarını çağırma da dostlarını çağırma. Abi ben bunu indiden doğruyorum çünkü bu cındır sonra durup... Millet yoruldum yoruldum yoruldum. Beni vurdu, beni vurdu. Çok sağ olun. Beni vurdu. Yoruldum çünkü dedim axı. Ben ağac yığıram. So biri mənlikdi biri sənlikdi. Yorulmuşam vurdu öldürdü. Yıxıldım yıxıldım yıxıldım. Çox dərin nəfəs alıram. Bilmirəm, kayf alıram, yoxsa ölürəm. Öl bülə. Fuck you. Gəl, gəl, şey, o leş orada qalsın. Heç nə, soklarımızı götürək də bura. Yəni da mən sokdan ötürü ölüm davası, ölüm qalım. Gəlib kimisi öldürür, heç sonra da soku götürüb gedirik. Sok varsa mən də gəlirəm, gözləyəm. Şey oxşadı o orta əsr müharibələr. Kimsə oğururlar. Dark Age bilə. Və bunu bura qoyduğuma indi sağ ol deyəsiz mənə. Haradasan? Harada da o. Düşdüm aşağı elə düz. Mən düşdüyüm yerə düz get. Taxta qoyuram, taxta qoyuram hə. Gəlin bura isin əgər üşüyürsüzsə mən üşümüşəm şəhər. Oy bulə, oy bulə. Oy bulə sürətlə gəlir. Oy bulə, oy bulə. Təzə xoqum var bu oyunda, sən öl. Dinamitlə ağac partlatmaq. Burad, siz harada? Oy, burad təpəmə düşdü. Ay, indi nə eləyirsən? İndi lazımdır, elə axı bizə o qədər. Doğuşan baxın. Yaxın istəyirsən dinamiti. Gözlə, gözlə, gözlə. Tələ, tələ, tələ. Mənim sürət bir zəhə. Dabı yox. Keçin əfə məni öldürmüşdün ondan. Bir dəqiqə, burada bəs... Sümük. Sümük. Ha, görmüsən bizi? O, parça. Buradayam, mən bunların kəndinə yavaş-yavaş stealth-la girişirəm. Mən də girirəm, də sizi niyə görmürəm mən ətrafda? Mən sənin arxandayım babaş, indi qabağında, arxandayım. Çünki stealth-la oynayıram, brat. Ha, bu kimdir, bu kimdir? Sənin adın, ha, buradasın. Sənin adın arada bir niyəsi görsənmir? Sənin adın görsənmir, niyə? Heç sıfır. Çünki stealth-dayam, çünki... Bə, indi görsünüz. Haa, əyləndə görsənmir. Nə qışa stil olsun? Doğuşan, doğuşan, doğuşan. Dino, flamelər, flamelər. Yox, arxamız da gəlsin, vurdum şey məni. Öp bülə! Sarradı, bu nə gəngbəngdir, ay bir də gəldi. Bab, bu oğlanı görürsünüz, bu çox başlı oğlanı. O buranın palajinyasına baxan oğlandır.
Adı da Aborjen Zülfüqarski, nə bilim, nə bilim. Aborjen Zülfüqarski nədir? Nə bilim, ama gələn bir şey. Hara qaçdı, ola bu qədər öldürdüm ona. O qədər vurdum. Göylər dağladı bizim adam öldürməyimizə. Aborjen Adada Galanski, vso, tapdım adını. Adada Galanski. Ay, yetim, canım yoxdur, öləcəm mən. Götürüb gedirik bunları. Aya var, var, var hələ. Nə var? Aa, energetik var, aşağıda götürün. Ha, ha. Bir dənə də qız var, maqonu da sağ saxlayırıq da, yəni haradasa bəxtin gəlir. Aa, yerdə iki nə energetik, yenə HF gəldi. Qaçır, qaçır o, qaçır. O maa saxlayın, ha, o mənlikdir. Yandırın, hə, bunları. Gözləyin. Aya, dəyim o qıza. Qaçır, Allah qaçır. Mənə bəyənmədi, burası məndən qaçır. Amma sizə deyirəm, gəlirlər, öldür, çox gəlirlər. Bu da qaçır, nə oldu ta? Çox gəlirlər, deyirəm, qaçsa. Ay da, bax, niyə bax birinci məni gördün, babaşı sistemi kullanır, bax, niyə? Millət, mən deyirəm, qaçağım çox gəlir. Gəl yetdik, gəlin evə, gəlin, gəlin, gəlin. İspat işin oğlan sanmış. Millət, haqqı çoxdular. Mən qaçdım uca. Mən özü döydülər, amma qaçdım. Ay, mən qaçdım tək. Siz haradasınız? Mən də tək qaçdım. Ay, mən Səfiyyərə qaçdım. Mən Səbişin arxasında qaçdım, amma. İki dənə doğuşan gördüm, amma doğuşan ayında deyiləm ki. Ay, hara qaçırsan, sən sümüyüm sən mənim. Ha, mən qoydun, ha, ha. Bilmədim, ha. Öldür! Sənin, Əlifbanı. Götünün arasından bir dənə qoydum, balta ilə. Bir dəqiqə, bəs, tonqal, bir dənə, birinci tonqal qalıyım da, paşa. Tonqal var da burada yanda. Mənə bax, o qucağında göz sürüşə bilirsən, məncə, hə. Sürüşə bilmir. Yoxla gör. Sürüş gör. Ha. Dedim də olur. Bir indi qəşəb bir şey var. Bir əlimdə zajqalqa tuturum, o bir əlimdə aborgenlə nə sürüşürəm bəs. Üçüncü ayağınla bilə. Ay bilə, indi getməli olacaq. Ay, sağ ol efendim. Ayda, mağazindir, sən öl mağazin. Sən öl diri bəbiş. Öldürəcəm. Tağ onu şişə kebab bilə. Öl bilə. Aa, bu varsa demək nəhəng var burada. Bir dəqiqə, bəs bu... Nəhəng varsa da babası yoxdur burada bilə. Biri də var. Onun biri də var bəbişin. Daha qaç, bizi qoyma. Ha, qoy, minək. Gözlə tıspağa. Sakin. Sən öl vurdum. Öldün. Yox, öldürəcəm. Biraz, bura biraz tez gəlin, burada həmişə aborjinlər olurdu. Mən də deyirəm, o nədir gəminin altına ilişir, sən demə maq imiş. Şeyliyiz, taxlanı teyləyək orada. Olar. Bax, bir kliklə rəhmətlik sən. Bura adətən həmişə... Şəkil var idi. Aha, gəldi, gəldilər, iki gəldilər. Oy qazan. Bozlardı qorxdu. Bozlardı? Ha, bozlar qorxdu. Sağ ol, Mark, mən getdim. Əm, mən qoyub getmə, mən gələm səndən. Mars qoy boy bilə, su, dəniz döyüşləri. Gözlə, yaxın, nə saxla, saxla. Sənin ağzın, gəl buraya. Tərpəmə. Dur, süpürül. Buna bir sır kimi oxşuyur, Prometey filmindəki o bozlar var, hə? Hə. Bəlkə də əsr insanlar bunlar bunlar. Qoruyun da, öldürün də, öldürün, öldürün. Mən də olmayan şeyinə qoyum onu. Ay, arada mağa da qoydum. Oh, götünə girdi. Attın onu. Hə, attın, bu götünə dəydi. Necə oldu? Kim? Onu aparmağa babaşa. Gör nə tərəf apardı. Görünür ki, görməmişdi. Görünür ki, yoxluqdu. Götürən kimi səsi də... Səsi də çıxmadı, götürən kimi apardı. Bunu götürəmirəm, ya, dərd alıb məni. Allah, smoke. Yoxardı, yeməyim... Yeməyim qaldı. Yeməyim qaldı, tupuy. Yox. Git. Yemə! Yeməyim! Göt bilə! Nəinki yeməyim adam? Maşın da qaldı burda. Oy bilə, pula tərpəndi!
Uşaqlar, qaçıram, gəlirəm. Durub gedirik buradan. Bir də bura. Nə qardın, nə qardın Murad? 2 dənə həng var. 2 dənə? Biri yuxarı tərəfdədir, biri də o sahilin o. Mən deyirəm baş, mən deyirəm basmırsan. Mən deyirəm basmırsan. We don't need this shit. Let's go. Mən deyirəm, mən deyirəm əylənək öldürək. Sən oyunda belə deyirsən, nə deyirsən? Ki onlar əylənəcəklər, biz yox. Gedək azından yaxından baxaq. Səbəb işdə onlarla əylənir də millət. Absenəm, tənəm, tənəm. Hə, mən çox 5 dənə nəhəng. Nə? Nə 5 dənə? Yox, adamlar nəhəng deyirlər. Bir dənə nəhəngdir, bir dənə deyirlər. Bir dənə nəhəng keç olmasa. 5 dənə nəhəng dedin, sən altımı batırdın. Hörümçəydi, nəhəng deyil, hörümçəydi. Səni mən də batırdım, elə belə fikirləşdim. Hörümçəydi, hard die bu qədər deyox, hə, falan. Hörümçəydi. Sən öl. Hörümçəydi. A, gəlin o taxtaların üstünə çıxın, oradan onu gətirək sahildə qırağı öldürək. A, gəlin qəşəng təklif eləyim sizə. Gəlin o qıraqdakıları öldürək. Nəhəngi saxlayaq, gedək ağaçları ona qırdıraq, buradaca ev tikək. Hə, ağa nəhəng də var. Nəhəng və hörümçək. Mən dedim də. Abi, bunu üstə çıxıram, mən bunu üstə çıxıram, ifləyəcəm onu. Abi, bunlar cütdaşıb nəhəng hörümçəklər eləməkdir. Millət, mən bunu üstə çıxıb oxlayacam onları. Geçək. Burad, siz deyirsiniz, mən onu eləyəcəm, mən bunu eləyəcəm. Mən elə belə gəmi ilə sürüm gedim də burada onlar. Qələtləri mənim gözdə get. Nə deyirsiniz, döyüşürük bunlarla, çünki oxlayacam. Mən döyüşən deyiləm. Oxluyum. Bilsən necə, biz çox belə hitr eləyə bilərik, necə? Düşünürəm, baxıram. Oxladım. Necə belə eləyək də, onları suya şey eləyək, su dövsünlər. Yollar su dövlənirlər. Oxladım, artıq gəldi üstümə. Gəldi, ay, nə qəşə yeriyirək o. Septim, mən sana deyirəm, bana nəhəng var. Ay, bir-bir, uğraş da öbürsünü çağırmıram, bir-bir, daha öldürüm onu. Ay, ona bax, sən can, ona bax. Ona bax bir dənə. Başına qaçmağına bax onun. Öldürmə, oxuram. O birinci sinifdə şey var idi, axırıncı stula kim oturanmadı, qovulur onu oxuram. Ay, yoruldu, vur. Ona bax, ona bax, ona bax, üzə yoruldu, qaçanmır. Millət, vırma olmuyor. Gəl onları cəlb elə də suya. Mən, onu bilsəm niyə vuranmısan? Onun üçün ki, növbə ilə vurmaq lazımdır. Kimi növbə? Yox. Buradan vurmaq olmur ona görə. Yapsülür ha. Ay kişi, onu elə yox, bax. Birimiz burada duruq, mən o birimiz tapdım. Orada. Növbə ilə vuraq onu. Mən tapdım buraya. Mən raqatqa ilə vururam, burad. Mən raqatqa ilə vururam. Ay, bir dənə hörümçək gəldi. Bir dənə də hörümçək gəldi. Hanı? Mən tapdım, mən tapdım, mən tapdım, mən tapdım. Sən öldüz deyə. O bura gəlməyəcək. Hələ bunu yandıraq. 5 dedi. Bəbəşlər də var arada. 5 dedi, inanmadıq. Əslində həqiqətən hard survival buymuş, burad. Septim vardı. Ay, bu nə? Septim görüm. A, siz nə qışır o çıxıbsınız ora mən suva kimi qalmışam. Çıxma, sən şeysən, kömək edirsən bizə. Aaa, boz taymadım. Bıy, vozluq atırmışam bayaqdan, daşım qutarıb. O, banır ha o. 1, 2, 3. Aa, yana yana qaçdı. Asa hop banır. Babaş. Babu, hörümçək da hop banır. Ay, sağ ol, alasın. Bəli, məni vurdum. Öldüm mən. Əlasam. Gözlə, mağ, gözlə bir dənə. Öldüm mən. Məni axıra kimi öldürəcək, siz məni xilas eləməsəsiniz. Başımı üstündə fırlandır. Onu öldürün, məni xilas eləyin. Başını qatın ətəsən. Biraz mən necə düşdüm, mən necə təsadüfə düşdüm. Mən ölsəm sumkam uzaqdadır. Mən sizi birə... Davay, get gəmiyə. Ölməməliyəm indi. Mənə işitdiniz, deyirəm ölməməliyəm. Yaxşı da, yaxşı qutar. Gülləliyirik onu. Boz sən yanda babaş. Boğulmadı o. Yox. Obislər qayıdır, tez əl öldürməliyik onu. Səsə çıxardın, sonra o şıxın beşilir. Ay, sizin ağzınız bütün mehtəri. Amma qınağaraq, qaldıraq. Zorq içinə, bləd, dalba yob. Sən meydin yanında qalıb burada çıxılmır heç ara. Soğuk üçünə deyirəm. Burad, burada yaxda gəl yavaşlar. Ha, bu başıma fırlanır, ha, xata balamı alır. Xata balamı alır. Oxlayamıram, haqqatı tutamıram. Buna bax, gəmidə dirilmişəm, acam, susam, bir dənə konteynerim var, başqa da heç nə. Soğuk.
Öldü. Obrisler de gelir. Gel obrisi. Vurma obrisi, vurma bana. Okları götür. Tır adamsız elsiz. Tır adamsız elsiz. Geldi obrisi de diyesem. Vurdum. Bunlara bak, öyle bile hiç ne olmuyordu bled. Ölmüşüm ya. Ben öyle gelir yoksa kimse ölüp babası. Babas gelir yanına. Murat oxlar bu dəfə oxu mən götürürəm, çünki məndə ox başı qurtardı. O ölmür. Pis öldü. Mən burada gəmidə dirildim, ceyran tapdım hansız. Gözdə qoy gətirəm, gözdə. Çünki axşam vaxtıdır. Uy bilə məni gördü deyəsən bir. Ağlaşdı gördülər. Ay bilə. Gəmi burdadır. Pis gördülər Ahmədə, pis gördülər. Bir var yox adam var burada, mən də gördüm. Mən də yuxarıda qalmışam. Dinamit var da, dinamit ataq. Mən yandırıram onları, bilmirəm az az. Dəhşət çox pis gördülər, mən burdan oxuyacam. Mən də oyun donub yenə, donub yenə oyun. Mən də donub. Mən niyə bu alovu yandıramıram? Bası saxlamalısan çünki. Oh, nə mən tükdü də bu. Oh, gəmi. Mən bacardığım qədər hamısını yandırıram. Hətta vəziyyətin içində. Bu nə də? Mən də oxlamağa başladım. Bu nə də? Bu nə vəziyyətdə? 3 dənə molotovum var. Mağ yandıra bilmirsən arxandakını. Aha, cındır kömək çağırdı. Bir yenə gəlir oradan. Biri də gəldi. Ay millət, bunlar belə başıma fırlanır. Qoya bilmirəm bunlara. Aaa! Aaa! Ne sen sıkartma burası? Salam beyler, ne dersiz? Ne dersiz beyler? Yandıram. Ha. Gözü yandıracağım, gözü yandıram. Ay gül kim yukarıdan başlarını qatırdım da. Ox ata bilərəm. Aya, bu ne orkestrdir? Aya. Oxumazdı, görüm dəyəcək. Ay, nə qədəmdilər bunlar. Ay, biz nə qardıq ki bunlar beləcə? Ay, bir dənə də gəldi nəhəng. Bir dənə də nəhəng gəldi, ona bax. Ay, sür burdan. Sür. Yox, mən bu qədər oxlaşdəmişəm. Ay, axı, öləsən. Ay, mən nətər elə... Ay kişi, mən nətər elədimsə bəbişi yandırdım və bilmədim arada. Mən nətər elə... Hörümsəy də gəldi, hörümsəy də gəldi. Ay kim bıraktı? Gözlə! Patlayacak. Kaşay yee boy! Gözlə hörümçəyi yox eləyəcəm. Mənə o qədər asam... Yo, dinamit eləmə! Yox, eləməzdim kaş. Dinamit eləmə. Qoy şeylərini götürək, zirəklərini götürək. Ölmə mətəyəc. Mən adımdan ölürüm. Minat, bir cirəyini artır. Mən sənə deyirəm ki, bax şeydir. Mən meşənin dərinliyinə gedirəm, baxa biləcəm yəsək üstə. Onu da səni tapıldım, tutuldum, iki dənə şey tərəfindən nə tərəfindən? Oy bilə. Şəyə gəl deyirəm, oy bilə, ay çoxdular bunlar. Mən sleptimi yandıyam, gedin gəmiyə tez. Öldüm, ay əvrə sonra səbiş. Gəmiyə. Səbiş adam öldüm. Sleptim daş götürür. Əfsu, ay gəmiyə. Səbiş ölürəm. Gəl də mən yazıq canım, öl cəhənnəmə öl. Nə s**m o meşədə, bax de görüm. Gəlmə hanı. Burda, ay mənə qov gedirsən. Ay qormasan sahillə gedirsən, sahillə gedirəm. Ay sahillə ged, ay sahillə. Gəl, arxaya qayıt. Bir-birimizi qırırdıq. Səbiyyəm, bləyəm, səbiyyəm. Əbdana görəm, sahildə sənə dayanıb baxırlar. Uzaq dur ha. Fırladırıb çıxmaq yerini xiyar. Taksi sifariş eləmişdiniz. Görsən bax oradan hoppanır o. Hala attı. Qoymadın. Rəqətdən nə ilə düzəldirdilər o bir şey? Zalent lazımdır burası. Bu varmı Zalent? Hə, Zalent, çubuq, rezil. İp. Uzaqdan biri gəlir. Əyləmək istəyirsiniz ya yox, qoy mən canım dolur yavaş-yavaş, qoy canım dolsun yavaş-yavaş sonra. İp də öyle şeydir. Gəh,
O, gel. Gel Burak, gel. Hapça! Ermeni dilinde danışırı. Gel ne? Gəlin, 3'e 3. Ama benim oxum yoxdur. Ay siz de. Gəl. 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 Gəlin simin. Gəl simək. Gəl simsim eləyək, gəl. Sən oxlarını mən yığıram ya burada. Anyoz bro. Nə bilim, amıq görmüsən bozlardır. Amıq o qədər oxladım axı. Mark, nə olub sənə, Mark? Mən buradayım. Aha, birini boğdum suyun içində. Mən kastamayız edirəm. İkisini də boğdum. Hop. Düşün o, bir dənə öldürək. Gəl o. Çağırdı dostlarını. Olmaz eləmi bir dənə yandırım bədəni. Bir dənə bədən yandırıram da çox şey eləyirəm. Nizam o. Bir də gəlir. Arxamda. Nəsən, qoy. Döyüş gedir burada acımasız, boşaşsız. Ala! Ay, mən bura nizə attım anı. Vabşətə, mən bunu öldürdüm, mən də bunu yiyəcəm, bilət. Bilmirəm, tam. Nizə hanı səncə? Amma öz qolunu izolent alıb, bura. Mən bunu öldürdüm, mən də bunu yiyəcəm. Bedava sümük var. Nizam. Yes. Mən bunu gətirdim ha. Ha yandırmısınız, heç bir şey yox.